Sar qoyundan qara yurdumun zinətini, yeri gəlincə istər səndən əmanətini. Şüranını sunarkən bir gün hörmətlə sana, o sümüklər gedəcək, gedəcək o vatana. Bizim üçün, biz Azərbaycan türkləri üçün vətən buradan başlanar. Ankara məhz Cəbəsi məzarlığından başlanar və bizim milli liderimiz Məhəmməd Əmir Rəsulzadənin məzarı başındayıq. Bakıdan, eyni zamanda Gürcüstandan, Borçalı Cəmiyyətinin xətti ilə Türksoy, Türk Xalqlarının Mədəniyyət Assambleyasının Borçalı elə haqqında, Borçalının böyük duhası Dədə Camal haqqında düzənlədiyi tədbirdə iştirak etmək üçün məhz Ankara'ya gəlmişlər və Ankara'da qeyd etdiyim kimi məhz buradan başlanar. Milli liderimiz Məhəmməd Əmir Rəsulzadənin məzarından başlanır. Hal-hazırda biz Borçalı Cəmiyyəti olaraq, Borçalı Cəmiyyətinin sədri Cəlim Xan bəyin rəhbərliyi ilə buradayıq. Çox istəyərdim ki, hər kəs burada öz ürək sözlərini desin. Buyurun Cəlim Xan bəy, sizə eşidək. Yəni ki, bizim Azərbaycan türkləri Türk dünyasının təşəkkülündə, hətta ondan öncə ayrı-ayrı imperiyaların qurulmasında müstəsna rol oynamış Türk toplumudur. Amma qürurla deyə bilərik ki, Məhəmməd Əmir Rəsulzadənin ruhunun şahidliyi ilə Şərq, müsəlman şərqində ilk demokratik cümhuriyyət quran bir millət ola bildik. Türk soylarının içərisində biz cümhuriyyətçi bir millət olaraq, cümhuriyyətli bir kəsim olaraq tanındıq. Məhəmməd Əmir Rəsulzadəni Əbülfəz Elçi bəyin dili ilə deyəcəm, müsəlman və Türk dünyasının yeni bir peyğəmbəri, peyğəmbər zirvəsində olan bir şəxsiyyətidir. Peyğəmbər həm də yol göstərənə deyirlər. Məhəmməd Əmir Rəsulzadə yol göstərib millətimizə. Məhəmməd Əmir Rəsulzadə özü də Azərbaycanın kifayət qədər gərgin dönəmində Bakı işğal altındadır. Azərbaycanın ayrı-ayrı rayonlarında ermənilər və bolşeviklər ciddi qətliamlar törədirlər və biz Tiflisdə müstəqilliyimizi elan eləyirik. Tiflisdə Milli Şuranın təməli qoyulur. Tiflisdə ilk qərarlarımızı verib istiqlal bəyannaməsini qəbul edirlər. Bu cəsarətdir. Bu günləri bizim soydaşlarımızın məskunlaşdığı Gürcüstanda məhz Azərbaycan istiqlalının elan olunması və Azərbaycan istiqlal məfkurəsinin Tiflisdə sığınması da dostluğun, qardaşlığın simgəsidir, simvoludur və bu günlərdə ondan borçalı türkləri qürur duya bilərlər ki, Şimali Azərbaycanın istiqlalında borçalı bir tarixdir, Gürcüstan bir tarixdir və sonrakı dönəmlərdə qurulan yol nədən ibarətdir? Çox aydın bir formada dostu düşməni müəyyən eləyir. Dost, o zamanki bizim Osmanlı və Azərbaycanı işğaldan azad eləmək üçün qardaşa müraciət olunur. O Türkiyə idi. Nuru Paşa komandanlığında Qafqaz İslam Ordusu çox qısa zamanda silahlanır, yaraqlanıb, yasaqlanıb və Bakını Azərbaycanın 60-dan yuxarı rayonunu erməni qətliamından, o cümlədən bolşevik işğalından qurtarır. Nəhayət bizim cümhuriyyətimiz Gəncəyə, Gəncədən də deməli Bakıya köçür və Azərbaycan tarixində yox, Türk tarixində, müsəlman tarixində mükəmməl bir zirvə qurulur. Demokratik islahatların təməlini qoyur. Qadına seçim hüququnu Avropa dövlətlərinin bir çoxları sonra versə də Məhəmməd Əmir Rəsulzadə düşüncəsində daha uzaq görənək, insanlar arasında bərabər, gender bərabərliyi deyilən bir təməlini o zamandan qoyaraq insanlar arasında bərabərliyi möhür olaraq anayasasına vurur və bu günləri çox qürurluyuq ki, biz Məhəmməd Əmir Rəsulzadənin qurduğu cümhuriyyətin varisləriyik. Azərbaycan dediyimiz cümhuriyyətin sorunları var, Qarabağ işğal altındadır. Yenə də görünür ki, Nuru Paşanın davamçılarına ehtiyac olacaq. Yenə də Azərbaycan və Türkiyə əsgərləri bir səngərdə döyüşməli olacaqlar. Biz borçalı insanları da bilməlidir ki, o cümhuriyyəti yalın əllə qurublar, paralarla, pullarla qurmadılar, iradə ilə qurdular, cəsarətlə qurdular və borçalı insanları da olduqları məmləkətdə vətəndaş hüquqlarının yüksək səviyyədə təmin olunması üçün Məhəmməd Əmir Rəsulzadəni öyrənməlidirlər. O irsi öyrənməlidirlər. Vətəndaş dövlət qarşısında, bayraq qarşısında hansı zirvədə olmalıdır, hansı məsuliyyətdə olmalıdır, onu öyrənəndən sonra artıq bizim təməl olaraq, insan olaraq, vətəndaş olaraq möhürümüzü vurmaq zamanımız yetişir.
Bu təməllər olmayandan sonra biz möhür vura bilməyəcəyik. Bizim əvəzimizə vurulan möhürlər isə bizim mənfəətimiz olmayacaqlar. Mən bugün çox ehtiramla müəllimimi, zamanəmizin, ideologiyamızın peyğəmbərini anıram. Onun yolunu davamçı olmaqdan qürur duyuram. Əbülfəz Elçibəylə onun çağdaş zamanımızda ən böyük silahdaşı deyək, ideya daşıyıcısı olan Əbülfəz Elçibəylə bir komandada, bir yolda olduğumdan qürur duyuram. Və Əbülfəz Elçibəyin də, Məhəmməd Əmir Rəsulzadənin də, o yolda olanların da, bu yaxınlarda büstünü ucaltdığımız Nuru Paşaların, Ənvər Paşaların, Mehmetçiklərin ruhları şad olsun və üzərimizə bir and olsun, hər birimiz özəl olaraq bir and içək ki, bu məmləkət üçün, bu vətən üçün, dövlətlərimizin birliyi üçün, bayraqlarımızın daim dik olması üçün, soydaşımızın başının dik gəzməsi üçün candı canı verəcəyik, qandı qanı verəcəyik, paradı paranı verəcəyik və biz layiq 21-ci əsrdə daha möhtəşəm bir Azərbaycan quracaq və daha möhtəşəm bir Türk dünyasının təntənəsinin şahidi olacaq. Tanrı ruhunu şad eləsin, Tanrı bizim də yolumuzu açıq eləsin. Biz Məhəmməd Əmirin məzarına onun bizə əmanət qoyub getdiyi bayrağını gətirdiyi Bakıdan. Bəlkə də tarixin bir qanun uyğunluğudur ki, Məhəmməd Əmin Bakıda doğuldu, amma Cumhuriyyətimizi Tiflisdə qurdu və burada da Tiflisdən gələn dostlarımız var, Borsaldan gələn, Gürcistandan gələn dostlarımız var. Mən istəyərdim ki, Osman bəy, bir neçə kəlmə də siz ölməz liderimiz haqqında düşüncələrinizi deyəsiniz. Buyurun. Təşəkkür edirəm. Orada mı deyirəm? Təşəkkür edirəm, Rüfət bəy. Təşəkkür edirəm, Cəlimxan bəy. Məmməd Əmin Rəsulzadə deyərkən amal demək, ideal demək, bayraq demək, bağımsızlıq demək, müstəqillik demək və dünyanı dərk eləmək demək, eyni zamanda özümü dərk eləmək demək. Məmməd Əmini anlamadan, Məmməd Əmini duymadan, Məmməd Əmini dərk eləmədən mənə belə gəlir ki, bizim insanlarımızın sabahına, addımına mənim şübhəm var. Çünki Məmməd Əmin yol göstərəndir. Məmməd Əmin ideya, yəni ideya qaynağıdır, ideyanın özüdür. Eyni zamanda onu öz ləyəqəti ilə, öz ağlı ilə, şüuru ilə, dərrakəsi ilə, milliliyi ilə və mənəvi dərinliyi ilə onu həyata keçirəndir. Onun özülünü qoyandı. Onun, o özülün, qoyulmuş özülün üzərində yürümək daha asandır məncə. Sadəcə olaraq onu dərk eləmək. Mən çox qürur duyuram ki, mən Borçalı cəmiyyətinin xətti ilə, məhz Borçalıdan Dədə Cəmal tədbirinə gəldiyimiz Ankara şəhərində, Türkiyə Cumhuriyyətinin, bugünkü Türkiyə Cumhuriyyətinin baş kəndi olan Ankarada mənim ideal, necə deyərlər, başçım, başqanım, öndərim burada dəfn olunubsa da, buranın ziyarətə gəlinməsi, ondan dərs alma, hələ çox dərslər alınacaq Məmməd Əmindən. Çox dərslər alınacaq və çox öyrənəcək. Hüzurunda baş əyirəm, diz çökürəm. Çox təşəkkür edirik Osman bəy. Gerçəkdən biz Azərbaycan türkləri üçün bir şansdır, bir xoşbəxtlik idi ki, biz Məhəmməd Əmin Rəsulzadənin doğulduğu torpaqda doğulmuşuq. Biz qürur duyuruq və bugün onun məzarı başında baş əyirik.